Martın 2-sində Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin ictimai əsaslarla mühafizəçisi Niyaməddin Əhmədovun cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Hakim Kamran Əkbərovun sədirliyi ilə keçirilən məhkəmə iclasında Niyaməddin Əhmədovun apellyasiya şikayəti təmin edilməyib. İkinci instansiya məhkəməsi Niyaməddin Əhmədov haqqında 13 illik həbs hökmünü qüvvədə saxlayıb. Məhkəmə iclasında iştirak edən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli apellyasiya məhkəməsinin qərarını siyasi sifariş adlandırıb. Niyaməddin bəyin barəsində sifarişlə çıxarılmış 13 il azadlıqdan məhrum etmə cəzası qüvvəsində saxlanıldı. Və bununla da Azərbaycan hakimiyyəti göstərdi ki, bütün dünya dəyişsə də onun dəyişmək fikri yoxdur. Məhkəmə iclasına jurnalistlər buraxılmayıb, ailə üzvləri isə prosesdə iştirak edib. Məhkəmədən sonra jurnalistlərə açıqlama verən Niyaməddin Əhmədovun atası Arif Əhmədov bildirib ki, qərarı əsassız və qanunsuz hesab edir. Onun sözlərinə görə oğlu həbs olunarkən və həbsdə olduğu müddətdə işgəncələrə məruz qalması nəticəsində səhhətində ciddi problemlər yaranıb. Atasının sözlərinə görə işgəncələrlə əlaqədar prokurorluğa şikayət olunsa da şikayətlər obyektiv araşdırılmayıb, faktlara düzgün hüquqi qiymət verilməyib. Özünü məhkəmədə çıxış elədi ki, öz günahım deyim, nə günahım olub, 2 ildir deyim, mənim mühakimə eləyib. Əsas qoysun, ortaya qoysun ki, mən nə işləmişəm, hansı terror eləmişəm, hansı cinayət eləmişəm, ortada fakt yoxdur. Ucada bir ay. Karantin rejimini pozma maddəsini gətirdi 2 ilə 4 ay artırma. İstintak apara 4 ay artırdı 2 ilə gətirdi çıxardı. 2 ildə axırda da belə bir qeyri qanunsuz maddələri qoydu üstünə. Niyaməddin Əhmədovun vəkili Zibeydə Sadıqova apellyasiya instansiyasının qərarından Ali Məhkəməyə kassasiya şikayəti verəcəklərini bildirib. Oktyabrın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsi Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin ictimai əsaslarla mühafizəçisi Niyaməddin Əhmədovu 13 il azadlıqdan məhrum edib. Niyaməddin Əhmədov Cinayət Məcəlləsinin terroru maliyyələşdirmə, dövlət əleyhinə yönəlik açıq çağırışlara hazırlıq və qanunla mülki dövriyyədə olmasına yol verilməyən əşyaları əldə etmə saxlama maddələri ilə təqsirli bilinib. Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun birgə açıqlamasına əsasən Almaniyada sığınacaq almış Azərbaycan vətəndaşı Habil Məmmədov terror aktlarının hazırlanması məqsədi ilə Niyaməddin Əhmədova pul göndərib. Azərbaycan Xalq Cəbhəsi Partiyası bu ittihamları qondarma və siyasi motivli adlandırıb. Habil Məmmədov da ittihamı yalanlayıb. Niyaməddin Əhmədovun işgəncəyə məruz qalması ilə bağlı dediklərini Azərbaycan hüquq mühafizə orqanları təkzib edib. Hüquq müdafiəçiləri Niyaməddin Əhmədovu siyasi məhbus kimi tanıyıb. Türkan Bəşir, Amerikanın səsi üçün.